Meyxanaçı Ağa Mirzə Məmmədovun qızının toyu üçüncü dəfədir təxirə düşüb. Axşam az xəbər verir ki, sənətçi bu haqda Ulduzlu yayın proqramında söyləyib. O bildirib ki, pandemiyaya görə toyun vaxtı üçüncü dəfə dəyişdirilib. Əvvəl başqa tarix fikirləşmişdik. Sonra dedik, qız toyunu mayın 28-də, kişi məclisi 31-də olsun. Vəziyyət pisləşdi. Qadın toyunu iyunun 15-inə, kişi məclisini 23-ünə keçirdik. Amma yenə də qaldı.